Mən əvvəla onu deyim ki, Jirnovski belə qeyri-ciddi bəyanatlarla, dəfələrlə çıxış elib, dəfələrlə bir dəfəm yaxşı dediyini, sonra pis deyə bilər. Azərbaycanı tərifleyib, bir dəfəm Ermənizləri pisdiyi, bir dəfəm Ermənin tərəfindən çıxış elib, bir dəfəm Türkiyəni tərifleyib göylərə qaldırıb, bir dəfəm onun əleyhinə səsləndirilib. Jirnovski əslində Kremlinin, ona bəzən deyirlər ki, Kremlinin E, deməli o e, sözlərini, rəsmi olmayan sözlərini çatdıqan e, belə bir riporta deyirlər ona. E, mən ancaq o, yəni o Kremlinin qeyri-ciddi sözlərini, yaxud da ki, deyək ki, o müəyyən şantaj vasitələrini o Jirovski dililə deyirlər. Mən sadəcə olaraq bir şey demək istəyirəm ki, birinci Jirovski rus millətçilərinin güclü lideridirsə, Jirovskin milləti nədir? Jermovskinin atası yevrey idi, anası da rusdur. Bu yevrey olsaydı ağıllı olmalı idi, rus da olsaydı bu ciddi adam olmalı idi, diplomatiyada ciddi olmalı idi. O nə ağıllıdır, nə də ciddidir. Qeyri-ciddi adamda həmkar söz deyə bilər. Jermovskidə bir heç olmasa elementar savad olsaydı, Naxtivan haqqında deyəndə baxardı ki, Naxtivanın 1136-1225-ci illərdə El dəgəzlər dövlətinin Azərbaycan dövlətidir. Paytaxtı olub. Hı -hı. Əgər Naftxivan paytaxtı olubsa, bu o deməkdir ki, orada idarəçilik infrastrukturu olub. Bu o deməkdir ki, orada özdə o dövlət indiki Rusiyadan e, belə baxanda böyük dövlət olub həmin dövlət. O dövlətin paytaxtı olub Naftxivansa, deməli bunun insanları, paytaxtlı insanları Elitar psixologiyaya malik olublar. Paytaxt insanları idarəçiliyiə malik olublar. Paytaxt infra idarəçiliyi, infra, infrastrukturuna malik olublar. Bu olub 12-ci əsrdə. O vaxtda hələ Moskva paytaxt değildi. Moskvanı Kremli tikən Azərbaycanlı Şamaxılı hörmətli, e, deməli, həm yerlimiz memar Əli Şərämli o deməli Kremlin tiçib Moskvanı tiçib 1367-ci ildə o Moskviyə dəvət edilib Klyaz. O bu işləri görüb axırda da söz yoxdur ki, həmişəki kimi arxadan qılınt zərbəsi ilə vurulub, orada onu qətlə qətlə yetiriblər. İşi qutarıb Moskvanın memarlığının elə tam müstəqil olub, tam müstəqil ona icazə verilib ki, nə istəyirsən sən elə. Çox Bizdəyərdə bizim, e, necə deyirlər, çox savatlı, həm yerlimiz olub memar həmincə dövrdə 1367-ci ildə Moskvaya dəvət olunub və Moskvanın tikintisini başa çatdırandan sonra axırda onu arxadan qılınc zərbəsi ilə vurublar. Orada da qətlləyiblər, orada dəfn eləyiblər. Yəni demək istəyirəm ki, hələ Moskva yox idi. Moskva hələ 1367-ci ildə tikilməmişdən qabaq Naxtəvan Azərbaycanın dövlətinin paytaxtı olub. Birinci çar imperatoru, ilk imperatoru, çarı birinci Piotrdü. Birinci Piotr. Deməli 1712-18-ci illərdə Rusiyanın paytaxtı olub Sankt-Peterburq. Hansı ki Putin'in doğulduğu şəhərdir. Peterburq şəhəri. 1712-ci ildə paytaxt olub Peterburq, ancaq Naxçıvan 1136-cı ildə paytaxt olub. Ona görə də mən onu demək istəyirəm ki, Naxtivan paytaxt olanda, imperiya dövlət paytaxtı olanda, hətta nə Moskva paytaxt değildi, nə də Piterburq paytaxt değildi. Jinovski belə qeyri-ciddi sözlərlə əgər özünə yenə dediyim kimi yalançı, millətçi adı ilə dividend qazanmaq istəyirsə, kiminsə yanında, ya ermənlərin yanındadır. Söz yox ki, əsl rus millətçiləri daha çox türkə yaxındılar əsl rus millətçilərinin söhbət gedir. Yeri gəlmişdən onu da deyim ki, Sovet eee ideologiyasının ənənəvi belə bir taktikası var idi ki, əsl ideyaları ortaya çıxmasın deyə məhv eləmək üçün yalançı ideyalar atırdılar, oxşar ideyalar. Bu bir taktikadır da, dünyada işlənmiş Hı. taktikadır. Ən çox Sovet dövlətinin ideologiyası ondan istifadə elirdi. Zirnovski də rusların əsl millətçisi Əsl rus millətçiliyi ortaya çıxmamaq üçün yalandan ortaya atılmış fiqurdur dediyimiz kimi. Onlar rusdu nə də yevrey idi. Yevrey də deyil, rus da deyil. O yarısı ondan, yarı bundan da əslində ikisindən də o məhrum olmuş adamdır. Ona görə də Zirmovski belə şeylərdə səf eləməməli idi. O bu yaşına qədər də səf eləyə elə gəlibdir. Deməli o düzələn deyil.